Salam hörmətli abunentlər, tarix sevərlər və sertifikat yazılışan müəllimlər. Bu gün sizə Türk dövlətlərinin, Uyğur, Xəzər, Qara Xanı qəzinə dövlətləri güvən test toxumunu izahatı verəcəm. Başlayaq. Ona deməli, birinci testdə bizə nə soruşulur? Dağğın 8-ci əsrin, deməli 40-cı illərində baş vermişdir. Birinci Yüktük dövlətinin parçalanması, birlik biz 588-ci ildir. Uyğur xaqanlığının dağılması. 842 9-cu əsr 40-cı ilinə düşür olmaz. Ərəb-Xəzər müharibəsinin başlanması 634 7-ci əsra düşür olmaz. Xəzər xaçanlığının sıxısı 965 10-cu əsra düşür olmaz. Qırx xaçanlığının yaranması 744 8-ci əsr 40-cı ilərinə düşür. Doğru cavab E variant. 2. Xəzər xaçanlığının paytaxtı olan şəhərləri göstər. Səməndər Sirkel İdil 1 2 4 doğru variant A variant 3 Xəzər xaqanlığının qohumluq münasibətləri qurduğu dövlətlər 1 Albaniyadır Cavanşir Kür döyüşündən sonra 665-ci ildə Xəzər xaqanının qohumu olub qızını alıb əsirləri geri qaytarıb biz bunu bilirik 665 1 isə Bizansdır görnək kitablarda yazırdılar Leo 4C xəttin taxta çıxır Bizanssa, həmin bu Xəzərlərdən idi. Deməli qohumluq münasibətləri yaratmışdır. Doğru cavabımız C variantı. 4 Avropada yaranmış ə, türk dövlətlərindən bizən istəyir. Bizbirlik, deməli Xəzərlər Şərq Avropada yaranmış 2, bir də Qərb Uhum dövləti Avropada yaranıb Xilatiulla. Deməli Qurban dövlətinə güclü hökmdar olub. Cavab E variantıdır. Uyğur dövləti deməli olmaz Asiya dərhanı baxın dövlət dərhanı deməli mərkəz Asiya dərhanı buna görə də 1 3 variantlar olmaz doğru variant 2 4 e variant 5 Ərəb Xəzər mərhələlərinə aid deyil Qadisi 636-da Albaniya ilə Sasanlar arasında olan döyüşdə Cəvanşir də burada iştirak edib olmaz Alban Sasani dir səbələn olar. E, deməli e, Ərəb-Xəzər arasındadır olmaz, amma 1 e, olar çünki Ərəb Sasanlar arasındadır. Nahəvənd Ərəb-Sasan arasındadır 642. Bunu da götürərik çünki Ərəb-Xəzər arasında deyil. Hilat Ərəb-Xəzər arasındadır 737. Bunu götürmək olmaz cavabımız deməli 1 və 3 D variantı növət sual 842-ci ildə baş vermişdir. 842-ci ildə biz bilirik ki, deməli Uyğur dövləti Qırğızlar tərəfindən son qoyulub. Cavabımız burada E variantıdır. Deməli nə götürürük? E variantını burada biz götürə bilərik. 7-ci sual 10-cu əsrin 60-cı illərində deməli biz baş vermişdir soruşur bizdən. 10-cu əsrin 60-cı illərində görək burada nə baş verib. Biz bilirik ki, 10-cu əsrin 60-cı illərində artıq Xəzər xalqanlığı suqut edib. Kimlər tərəfindən? Kiev dövləti. Ona görə cavabımız C variantıdır. 8 uğurlara aid olan xüsusiyyət müəyyən edim. Böyük Bulqar dövlətlərinin arasında keçirmişdir. Xeyr. Deməli, haqqlarında iki məlumat ikinci əsra aiddir, doğrudur. Göy tük ordusuna ən yaxşı oxatanlar idi, bu da doğrudur, çünki göy tüklərin suqut tərkibində olublar və zəifləməsində artım istiqamətlər. Avarları məğlub etmişlər. Xeyr. Doğru variantımız 2 və 3. B variantı. 9-da əvvəl baş vermişdir. Bunların gəliş illərini yazaq. İstəmi Xaqan Xəzərləri deməli təbii etməsi, deməli biz götürək burada göy tüklərdən İstəmi Xaqanın hakimiyyətləri Moğan Xaqanından sonra gəlib, yəni 5-ci əsrdə 6-cı əsrdə, çünki Muğan xalqı 552-ci ildə dövlət yaradıq, 53-ə qədər, sonra istəmi xalqan gəlib. Xəzar xaganlığında yudayizm bu 8-ci əsrin sonları, yəni təxminən 790-cı il Qərb ohun dövlətinin dağılması, biz bilirik ki, 470-ci il, Qırğızların Uğur dövlətini süquta uğratması 842 Xəzir Xaqanlığı meydanə gəlməsi 634 250 da yazır. İndi ən tez burda 470-dir, yəni C variant. Onun xoq Xəzir Xaqanlığına ait deyil, bizdən soruşulur. Çinlə mübarizə aparması, aparı buğurlar daha dorsa ait deyil aparır. Qutlug bilcə Jul Xaqan tərəfindən qurulub. Bu da doğrudur. Yaranmasında Karluq Qabsimlər iştirak edir. Bu da doğrudur. Paytaxt doğrudur, doğrudur köklər tərəfindən suquta uğradılıb, xeyr, qırmızılar tərəfindən. Ona görə cavabımız 7. Kəsrik 10-nun 1-ci sualı 9-cu əsrin 40-cı illərinə aiddir. Çinin Uyğurlardan asılılığı qəbul etməsi, Slavyanların Bərdəyə yüyüşü 944-dəb 10-cu əsra çörəyə görə 2-ni götürürük. Uyğur dövlətinin suqutu 842-dir. 9-cu əsrin 40-cı ilidir. 3-ü götürəyik. Qarxan dövlətinin yaranması da 840 kişi. Deməli, bu da düşür 9-cü əsr 40-cı ilinə 3 və 4 doğru variant A variantıdır. Çin və Uğurlardan aslı qəbul etməsi moyun çırın dövründə, təxmini götürsək biz 8-ci əsrdə qəbul edə bilər 9-cu əsra düşür. Növbəti sual deməli 12-ci sual. 8-ci əsrdə yaranmış türk dövlətlərini soruşur. 2-ci Göktürk yaranıb 682. Afın dövləti yaranıb deməli 4-cü əsrin sonlarında olmaz. Xəzər xaqanlığı 634-yək olar. 3-ü Göktürk. Uyğur xaqanlığı 700 deməli 40 4 8-ci əsrdə olmaz. 2-ci götürük 682-də. Onlar deməli 1 7-ci əsr soruşur bizdən. Bir də ki 3-ü götürür. Doğru variant A variant. Növbəti. Evet, Çinə qarşı mübarizə aparmamışdır. Göktürk dövləti aparım. Moğol xaqan dövründə. Uygur xaqanlığı aparım. Mançur Böyük xaqan dövründə. Böyük hökmdarlığı təbii ki, Tioman xanpı Mete xaqanın dövründə Xəzər xaqanlığı saxlayır. İkinci göy tükdə deməli Qapoğun xaqanının xaqanın dövründə də Hiltər xaqan dövründə aparıb. Doğru variantımız D variantı. Xazarlar. 14. Göstərilənlər müvafiq olaraq aiddir. 7-8-ci əsr 40-cı ildə meydana gəlib. Ə, təbii ki, bu uğura aiddir 744. Deməli 1-ə C. Xoşunca əsrin 50-ci illərində meydana gəlməşdir. Deməli, Göy Türk dövləti 552. Ona görə də 2-yə biz burada B-ni verəcəyik. 3-cü əsrdə meydana gəlib, 3-cü əsrdə 7-ci əsrdə meydana gəlib. Təbii ki, bu Xəzərlərdir. 634. Ona görə də biz burda 3-ə də A-nı verəcəyik. Birə C-yə B, 3-ə A variantındadır. Uyğunluğu müəyyən edin. Uğurların paytaxtı Ordurdur. Axınlarda sakaladır. Xəzərlərdə isə səməndərdir. Deməli 3a, 1a b, 2a isə c a variantı. 16 Xəzər xalqanlı Salar dövlətinə aid oxşar cəhətlər. Bunlar slavyanların üzünə məruz qalır. Xəzərlərə 965-də, Salarlara da 944-də eyni əsirdə, deməli Səlavanların yürüdüyü bərdəşərinə səlavətlər məndə idi. D variantını götürürük. Daha əvvəl baş verib illəri bilməliyik. Qara Xanların qurulması biz birlik kimi 8240 Uygur xaganlığının əsasının qoyulması 744. İkinci göçü dərləsinə olması 682, 2 də yarım 744-də dağılıb. Qızıl Haqanun suyd etməsi 965 Kürşət styan 639 ən tez orada Kürşət styan buna görə doğru variantımız y variantı